Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Naxçıvanda hərbi xidmət keçən bir qrup zabit və maxi gündəlik Naxçıvan vasitəsilə ictimaiyyətə və dövlət təhlükəsizlik xidməti əməkdaşlarına müraciət ünvanlayıb. Bu müraciət vasitəsilə hərbçilər ictimaiyyəti Naxçıvan əlahiddə ümumqoşun ordusundakı korrupsiya, rüşvət və özbaşınalıq halları ilə məlumatlandırmaq istəyirlər. Onlar həmçinin dövlət təhlükəsizlik xidmətindən bu orduda yoxlamalara başlayıb, baş verən qanunsuzluqlara son qoymaqlarını xahiş edirlər. Biz Naxçıvanda hərbi xidmət edən zabitlər və digər rütbəli hərbi qulluqçular Azərbaycanı canımız qədər sevirik və vətən uğrunda canımızdan keçməyə hazırıq. Bunu bizim 2-ci Qarabağ müharibəsindəki iştirakımız da göstərdi. Lakin əlahiddə ümumqoşun ordusunun komandanı general polkovnik Kərəm Mustafayev bizimlə bir hərbçi kimi yox, öz şəxsi mülkiyyəti kimi davranır. Bütün hüquqlarımızı tapdıyır, maaşımızı kəsir. Bizi qul kimi işlədilməyimizə şərait yaradır. Naxçıvanda aparılan bütün söküntü və park tikintisi işlərini biz hərbçilərə gördürüb. Büdcədən ayrılan milyonları mənimsəyirlər. Bunun üçün zabit, maxi və əskərlərdən qanunsuz olaraq xüsusi barikadalar yaradılıb. Hər gün yüzlərlə hərbçi mülki formada tikintilərdə qul kimi işlədilir. Onların gördüyü iş mülki şəxslərin adına sənədləşdirilir və maaşlar mənimsənilir. Bu işlərə generalın qardaşı Nemət Mustafayev rəhbərlik edir. Kərəm Mustafayev bütün ordu heyətini heç bir hərbi rütbəsi və savadı olmayan, tərbiyəsiz hərəkətləri ilə tanınan qardaşı Nemətin tabeliyinə verib. Nemət Mustafayev orduda qeyri-rəsmi olaraq ikinci sözü keçən adamdır. Rütbə və vəzifəsindən asılı olmayaraq bütün hərbçilər onun qarşısında farağat dayanmağa, ona itaət etməyə məcbur edilir. O, istədiyi zaman hərbi hissələrə girir. Ona tabi olmaq istəməyən yüksək rütbəli zabitləri təhqir edir, döyür, həbs etdirir və bizim hərbçi qürurumuzu tapdayır. Bu cür ağlasığmaz özbaşınalığa şərait yaradan komandan Kərəm Mustafayevdir. Axı, biz qalib ordunun əskərləriyik. Bizimlə bu cür davranmaq ordumuzun adına ləkədir. Bundan əlavə, orduda rüşvət və korrupsiya halları mövcuddur. Belə ki, hərbi hissələrdəki bütün texnikalar hərbçilərin öz hesabına təmir edilir. Bunun üçün büdcədən ayrılan milyonlarla manat mənimsənilir. Hərbi hissələrə Bakıdan verilən ehtiyat hissələr Nemət Mustafayev vasitəsilə bazarlara çıxarılır. Tabeliyində olan texnikası xarab olan hərbçilərdən tələb olunur ki, həmin hissələri öz pulları ilə alıb texnikanı təmir etdirsinlər. Buna maddi imkanı çatmayan hərbçilərsə kredit götürməyə məcbur edilir. Hərbi şəhərciklərdəki evlər rüşvətlə satılır. Kirayə pulları isə mənimsənilir. Məzuniyyət pulları mənimsənilir. Siyahını uzatmaq da olar. Ordumuzun hərbi sirrini yaymamaq üçün bir çox ciddi korrupsiya və rüşvət hallarını qeyd etmək istəmirik. Əgər araşdırılma başlayarsa, hər şeyi danışmağa hazırıq. Bəzi hərbçilər sadaladığımız və sadalamadığımız özbaşınalıqlara dözməyərək intihar edir. Onların ailələri təhdid altında susmağa məcbur edildiyindən bu intiharlar örtbasdır edilir. Biz ümid edirik ki, hazırda Naxçıvanda yoxlama aparan Dövlət Təhlükəsizlik Xidməti əlahiddə ümumqoşun ordusundakı bu özbaşınalıqlar da araşdırılacaq. Cavabdeh şəxslər layiqli cəzasını alacaq. Bu ləkə Azərbaycan ordusunun üzərindən götürüləcək deyə təhlükəsizlik baxımından adını çəkilməsini istəməyən hərbçilər bildirib. Naxçıvanda 4 idarə ləğv edilib. Bu barədə jurnalist Heydər Oğuz öz mənbələrinə istinadla məlumat yayıb. O, bildirib ki, maliyyə sahəsində insan amili sıfırlanır. Culfa, Şahdaxı və Sədərək gömrük idarələri ləğv olunub, yerinə gömrük postları yaradılıb. Bundan əlavə, Naxçıvan Hava Limanı gömrük postu hava nəqliyyatında baş gömrük idarəsinə, yəni Bakıya birləşdirilib. Digər gömrük postları isə Azərbaycan Dövlət Gömrük Komitəsinin Naxçıvan baş gömrük idarəsinə tabe etdirilib. Naxçıvan şəhər gömrük idarəsi ləğv olunaraq yerinə Naxçıvan Baş Gömrük İdarəsinin Əməliyyat və İstintaq İdarəsi yaradılıb. Ən mühüm islahatlar isə maliyyə ödəmələrində aparılıb. Əvvəl bu işə Naxçıvan Muxtar Respublikası Gömrük İdarələrinin maliyyə rəisləri baxırdılarsa, bugündən etibarən postlarda ödəmə terminalları qoyulacaq və bu işdə insan amili aradan qaldırılacaq, deyə Heydər Oğuz vurğulayıb. Xatırladaq ki, Dövlət Təhlükəsizlik Xidmətinin Naxçıvanda apardığı antikorrupsiya əməliyyatı zamanı Naxçıvan Gömrük Komitəsində 132 milyon manatlıq yeyinti faktı aşkarlanıb. Bundan sonra Naxçıvan Gömrük Komitəsi ləğv edilib və onun bazasında Dövlət Gömrük Komitəsinə tabe baş idarə yaradılıb.
Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri Vasif Talbovun şəxsi təyyarəsi bugün Birləşmiş Ərəb Əmirliklərinin Dubai şəhərinə uçuş edib. Bu haqda məlumatı jurnalist Heydər Oğuz yayıb. O qeyd edib ki, təyyarənin Dubaya boş şəkildə uçduğu bildirilir və uçuşun səbəbi məlum deyil. Qeyd edək ki, korrupsiya faktları ilə gündəmə gələn Naxçıvan Muxtar Respublikası ilə bağlı son günlər bir-birinə zidd çoxsaylı xəbərlər yayılmaqdadır. Bu xəbərlərdən biri də Talbovun övladlarının Dubai şəhərindəki milyonluq mülkləri haqqdaydı. Belə bir məqamda Naxçıvan Muxtar Respublikasının birinci şəxsinin təyyarəsinin Dubaya uçuş etməsi xeyli suallar yaradır. Dövlət Təhlükəsizliyi Xidmətinin Naxçıvan Sement Zavodunda apardığı yoxlamalar zamanı bir sıra qanunsuzluqlar və milyonlarla manat vergidən yayınma aşkarlandığı bildirilir. Gündəlik Naxçıvana istinadla xəbər verir ki, bu haqda zavoddakı mənbələr məlumat verib. Naxçıvan Sement Zavodu məhdud məsuliyyətli cəmiyyətinin yerli hakimi ilə Talıbovlara aid olduğu iddia edilən Gəmiqaya Holdingə daxildir. Mənbənin bildirdiyinə görə, zavod öz istehsalının təxminən 50%-ni uzun illər gizlətməklə vergidən yayına bilib. Rəsmi qeydiyyata alınmayan məhsullar qaçaqmalçılıq yolu ilə İran və Türkiyəyə keçirilib, oradansa başqa xarici ölkələrə dağıdılıb. Yəni, bu məhsullar Sədərə, Culfa və Şahdağı gömrük məntəqələrindən Türkiyə və İrana qara yolla keçirilib. Rəsmi rəqəmlərə görə zavodun illik istehsal gücü 400 min tondur. Əslində isə bundan 2 dəfə artıq istehsal olunub. Hər il təxminən yarım milyon tona yaxın məhsul qara yolla satılıb. Bu yolla rəhbərlik həm qazancını Bakıdan gizlədib, həm də vergidən yayınıb. Artıq bir neçə gündür ki, zavodda yoxlamalar gedir. Zavoda rəhbərlik edənlərin izahatları alınıb. Demək olar ki, zavod fəaliyyətini tam dayandırıb. Deyilənə görə əl dəyişəcək. İndiyə kimi gizlətdiyi gəlirləri isə sahibinə, yəni Bakıdakılara qaytaracaqlar deyə mənbə bildirib. Qeyd edək ki, Naxçıvan Sement Zavodu məhdud məsuliyyətli cəmiyyəti 2012-ci ildən fəaliyyətə başlayıb. Naxçıvandakı orta məktəblərdən şagirdləri bahalı hazırlıq kurslarına cəlb etmələri tələb olunur. Məktəblərdə təşkil olunan aylığı bir şagird üçün 50 manat olan həmin kursların yüksək vəzifəli məmurlara məxsus olduğu bildirilir. Bu haqda bir qrup məktəb direktoru şikayət edib. Bundan əlavə, hər şagird 3 ayda bir dəfə sınaq imtahanlarında iştirak etməlidir. Bu imtahanların da qiyməti hər bir şagird üçün 40 manatdır. Şagirdlər bu imtahanlarda da məcburi iştirak etməlidir. Təhlükəsizliyi üçün adının çəkilməsini istəməyən Naxçıvan şəhərindəki orta məktəblərdən birinin direktoru qeyd edir ki, Naxçıvan Təhsil Nazirliyinin bu göstərişlərini yerinə yetirməyən direktorlar işdən çıxarılmaqla hədələnir. Məktəblərdə pulsuz dərnəklər var idi ki, istəyən şagird dərsdən sonra orada öyrənə bilərdi. Onların hamısını ləğv etdirib öz pullu kurslarını açdılar. Bizə deyirlər ki, kurslara yazılmayanlara qiymət verməyin. Qoyun məcbur olub pul verib yazılsınlar. Axı bu insafdan deyil. Oxuyan uşağı necə kəsək? Əksəriyyət kasıb balalardır. Hardan alıb o pulu versinlər? Məktəblərə məcburi tapşırıblar ki, kurslar üçün yer ayırın. Keçirilən kurslar da çox aşağı səviyyədədir. Etiraz edirsən, işdən çıxarmaqla hədələyirlər. Bu, əslində korrupsiyadır. Kurs adı altında qanuni don geyindirmək istəyirlər. Sınaq imtahanı pullarını da toplayıb təhsil nazirinə çatdırırıq, deyə bildirilib. Uşaqların məcburi sınaq imtahanlarına göndərilməsinə və özəl kurslara yazılmasına valideynlər də etiraz edir. Şahboz rayon sakini Tahir Tağıyev deyir ki, iki məktəbli uşağı üçün hər imtahanda 80 manat ödəməli olur. Naxçıvanda hamı bilir ki, özəl hazırlıq kursları yüksək vəzifəli dövlət məmurlarına və Talıbovların yaxın adamlarına məxsusdur. Uşağın biri 50 manatdır. Naxçıvan şəhərində 2 uşağım orta məktəbdə oxuyur. Hər ay 100 manat ödəməliyəm. Əlavə olaraq, 3 ayda bir dəfə sınaq imtahanı üçün 80 manat verməliyəm. Sınaq imtahanlarından biri 40 manatdır. Mən ayda nə qədər qazanıram ki, hər ayda 100 manat kurslara, bir də sınaq imtahanına verim. Uşaq da kursa, sınaq imtahanına getməyəndə qiymətini 2 yazır. Problem yaradır və sinifdə saxlayırlar, deyə valideyn vurğulayıb. Ləğv olunmuş Naxçıvan Muxtar Respublikası Gömrük Komitəsinə indiyə kimi toplanan 53,2 milyon manat daxil olma dövlət büdcəsinə aid ediləcək. Bu haqda Maliyyə Naziri Samir Şərifov Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında bildirib. Onun sözlərinə görə komitənin yerində yaranmış Baş Gömrük İdarəsinin saxlanmasına 20,1 milyon manat vəsait ayrılacaq. Naxçıvan Muxtar Respublikasında gömrük orqanlarının maliyyələşməsi mərkəzləşmiş xərclərə ötürülüb. Orada aparılacaq işlər nəticəsində optimallaşmanı görəcəyik. Xərclərdə hər hansı bir qənaət olduğu halda daha az transfer ediləcək. Bunu tənzimləyəcəyik.
dotasiya ilə bağlı isə hər hansı tələsik qərar qəbul etmək məqsədə uyğun deyil, deyə Samir Şərifov bildirib. Qeyd edək ki, Naxçıvan Muxtar Respublikası Dövlət Gömrük Komitəsi noyabrın 29-da ləğv olunub. Bu komitəyə daxil olan maliyyə Naxçıvan Muxtar Respublikasının dövlət büdcəsinə köçürülürdü. Naxçıvanda hər şənbə və bazar günləri büdcə təşkilatı işçiləri xüsusi forma geyindirilərək iməciklərə çıxarılır. Onlar kağ vurur, ağac əkir, yol qırağı süpürür, bəzənsə məmurların əkin sahələrində işlədilirlər. İşçilər bu iməciklərdə məcburi və təhdid altında çıxarıldıqlarını bildirirlər. Onların arasında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin tabeliyində olan idarələrin işçiləri də var. Bu dəfə onlar Culfa rayonundakı Dardağ ərazisində ağac əkməyə çıxarılıblar. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə dekabrın 11-də Bakıda və Abşeron yarımadasında havanın arabir yağıntılı olacağı gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Cənub şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-6, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 776 mm civə sütunundan 771 mm civə sütununa enəcək. Nisbi rütubət 75-85% olacaq. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək, lakin bəzi şərq rayonlarında arabir yağış yağacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-5, gündüz 6-10 dərəcə isti, dağlarda gecə 7-12 dərəcə, şaxta gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.